Baxın, səs yazısı gəlir Əli Oğuz. Dəyərli vətənlərim, görək nə deyir. Çox dəhşətlidir. Belə adamlar Avropada nə gəzir? Azərbaycan hökuməti. Baxın, klanlar arası dava budur. Blogerləri alət eləyiblər. Ayda, sən yapmamışdın. Bana bak, Zariyat'ın yazdı sən. Mən kişiyle danıştım. Qalın. Mehmet Bey'le. Deyir ki, mənim sən, dedim sənin Əli Oğuz səslərini qoyacaqdı. Sən şübhə zarafat edirsən. Dedi ki, dedim sən düzdür, sağa moral olursan, məzələrsən. Mən genə sağ bir şey kimi deyirim, qoyum kimi. Bu sabah sənin səslərin onda var imiş. Sən ma deyirsən, danışmamışam. Falan, ama bundan çakka çürük bütün danışırsan ne var? Ama sonunda durur. Özüm bilir. Deyir ki, vəziyyət budur. Bak, bu da yazıl. İstəyirsən inan, istəyirsən inanma. Sonra məndə günah görmə. Bak, mən sana dedim, biləsən. Kişinin sözünü mənim neyimə lazım? O da sən istəyirsən özün yığ danış. Deyir ki, mənim evlərim var, satışa qoymuşam, sat pulum yox. Dedim, səni bilirəm. Dedim, ben de, şeydi, ben gəlinizi deyir, da, gəlinizi. Deyir, gəlinimiz də, qardaşım da, onlar da borcun içində ölür. Ürək operasiya olur, işinin falan, fəzməkən. O bir dənə pul Kemalettin Heydarovdadır. Necə ölür? Aynanın o qədər obyektləri var, şey var. Ayna ölür, axıl dayısı. Axıqətdə olub, denə qozva sarımsa alamsın. Allah Allah. Deyir bir de, yaxşı bir de onu qayt dedi ki, necəs, sən deyirsən bir. Dedi ki, nə, Əli Oğuz ondan danışdıqlarını hamısını pozacaq, pozmayacaq. Ya pozmıram, versin bir de. Kemalettin Heydarovun danışdıqları şeylərindən de söhbət aynadan gedir. Yani şu kişi kimi söhbət edir. Orasını bilmir. Alın yapamıram ki, deyəcəm ki, hücum olubdur kanala, briflar şeyini ver. Əsas odur, 1 milyonu versin. Yaxşı. Versinlər problem yoxdur. Yani Kemalettin onsuz da götün qayrıb. Heydar oğlu yola salırsan. Mənlə yoxsa mənsiz. Ama bu dinən ki söz, yani ki problem yoxdur. Əsas odur ki 1 milyonu versinlər. Pul lazımdır. Təcili deyir ki pul lazımdır versin. Yoxsa dinən deyir ancaq Kemalettin Heydarovdadır, bəs sonra. Onda da deyir efirləri bağlayacaq mı? Dedim, qoyunda onu soruşum ki, efirləri bağlayacaq mı? Onun təsiki deyir, nə deyir, dən o? Hala niyə bağlamıram? Dedən, Kemalla bağlı bağlayacaq. Kemal müəllim bizim olacaq. Aksaqqal. Təsiki, nə deyir, deyirlər, təşrib eləməkdir, təşrib eləməkdir, nədir, bax, belə. Təsiki, deyəcək ki, informasiyadan səhv atıb. Yani akaysa şeymiş. Kemalettin Heydarov bomba kişidir. Değerli vətənlərim, görürsünüz mü? Kemalettin pulu verəcək aksaqqalımız, deyəcək kanala müdaxilə oldu, siləcək kanalı, deyəcək məlumatlar səhv gəldi. Baxın, ay millət, xaricdə Qabilin namusunu söydürən, ailəsini, uşağını söydürən gecə günüz, Əli Kərimlinin müxalifəti söyən, müsabatdan belə, qurbandan belə, qucaqdan qucağa düşən Əli Oğuz. Oğuz medianın, Oğuz TV-nin rəhbəri. Görün nə deyir? Naziri, necə şantaj eləyir? Ay millət. Oğul istəyirəndə Qabili bir dənə çıxsın, bir dənə oğlan şantaj eləsin də. Görə Qabil harada bir quş buraxır. Mən təmiz oğlanam, ha ki. Tüm ölkə, hakimiyyətin, Milli Şura, Cəbhə, Nəmant, AKM, Müsahibu, DAS, hamısını İlham qoyub qırağı, ancaq Qabildən. Muhacir qurulacaq, muhacir hökumətindən məşğuldur İlham Əliyev. Dəyərlən vətənlər. Ancaq mənlə bir yerdə addımlayan, muhacir hökumətində olan adamları ölümlə hədələyir İlham Əliyev. Killerə göndərir İlham Əliyev. Görürsünüz, Tural Sadıqlının. Artıq necə hücum olacaq? Elşad bəyin evlatları, Qabil bəy o andan dəyərlən vətənlərim, dəyərli soydaşlarım, dəhşət. Görün indi, bak qurbanı məhv elədim mi? Qurbanı məhv elədim. Elə mi? Hani o biri mənim uşağımı söyən, hani görürsün mü? Onu tapa bilirsin mi onu? Onu tapa bilirsiniz mi? Haradadır o?
Arladı, tapa bilirsin. Ha, bu çıkardır deyip söydürürdü. Mən başa düşmürəm. Mən başa düşmürəm. Mən başa düşmürəm. Niyə edirdilər? Niyə edirdilər, dəyərli vətənlərim? Dəyərli soydaşlarım, niyə? Görürsünüzmü? Nələr var, nələr yox. İndi sizə gör, hələ dalı nə gəlir? Baxın, ay kişi, ay, Qabil bunu etsəydi, indi 10 dənə cinayətçi gələrdi Azərbaycandan. 10 dənə cinayətçi gələrdi. Qabili 10 günə deport eləyərdilər. Ya da Almaniyanın türməsinə salardılar. Ancaq Əli Oğuz'a niyə dillənmirlər? Bundan sonra hökumət hansı addımlar atacaq? Niyə bir klan, o biri klanı məhv eləmək üçün İlham Əliyev qoyaq qırağa, Mehriban İlhamı qoyaq qırağa? Yəni, Əli Nağıyev, Orxan Sultanov, Ramiz Mehdiyev, Ramiz Mehdiyev, bunun adamları, Kemaləddin Heydarov yemək parçalamaq üçün, malına mülkünə qonmaq üçün, xaricdə olan blogerdən istifadə edir. Hansı ki o blogerdən ki, məndən başqa müxalifət yoxdur deyib, gecək müxalifəti söyən, mənim ailə uşağımı söydürən bloger. Təsəvvür edirsiniz mi?